əlində bomb olsa, sallam Səhiyyə Nazirliyinin bütün üstünəki Səhiyyə Naziri Azərbaycanda ən keyfiyyətsiz nazirdir. Azərbaycanda tip çox, demək olar ki, aşağı səviyyədədir. İnsanların çoxusu başqa ölkələrə, İrana gedir müalicə üçün. Burada yəni tip çox aşağı səviyyədədir. Biraz da mən şəxsən qorxuram Azərbaycanda həkimə getməyə, çünki əks dərmanlar yazıb insanı biraz da xəstə eləyirlər. Eləcə də valideynlərimə də məsləhət görmürəm, aparmıram getməyə. Ona görə də mən Azərbaycanın həkimlərinə də, səhiyyəsinə də şübhənə yanaşıram. Bu, Azərbaycan vətəndaşlarının səhiyyəyə verdiyi qiymətdir. Azərbaycanda səhiyyənin hal-hazırki durumu ölkə əhalisini heç də qane etmir. Baxdığınız bu sorğuda əhalidən aldığımız cavablar bunun çılpaq nümunəsidir. Səhiyyəmizin inkişaf etmiş ölkələrdən xeyli geridə qalması, xəstələrə etinasız münasibət, başdan sovdu yanaşma və ən əsas da səhiyyə sistemində olan korrupsiya faktlarının çoxluğu insanların bu nazirliyə bu qədər neqativ münasibət bəsləməsinə səbəb olub. Təkcə Kanal 13 olaraq biz səhiyyə sistemi ilə bağlı minlərlə şikayət işıqlandırmışıq. Sən kimin yanına gəlmişdin, sən kim baxmır bu balinsada? Baxın, kim baxmır bu balinsada? Ay qardaş, kimdir sağa baxmayan? Baxın, Abbasət balinsasıdır. Yerdə böyrür, bir dənə həkim baxmır buna. Xaş eləyirəm, əlini tək! Bundan əlavə, tanınmış hüquqşünas Aslan İsmailov da öz Facebook hesabında dəfələrlə onkologiya xəstəxanasında olan qanunsuzluqlardan və rüşvətdən yazaraq faktları işıqlandırıb. Həmçinin yerli mətbuatda xəstəxanaların vəziyyəti ilə bağlı dəfələrlə müxtəlif mövzularda yazılar dərc edilib. İkinci dəfədir ki, Milli Onkologiya Mərkəzindəki özbaşınalıqlar və narkotik tərkibli dərmanların qanunsuz satılması ilə bağlı dönə-dönə sizə müraciətlər etmişəm. Bircə şey dəqiq bilin ki, bu problemlərin heç birində mənim şəxsi marağım yoxdur. Ancaq sadəcə olaraq çoxlarından fərqli olaraq mən bu iki problemin ölkəmiz, xalqımız üçün nə qədər böyük bəl olduğunu gözəl bilirəm. Milli Onkologiya Mərkəzində minlərlə insanların hansı əziyyətlər çəkdiyini öz gözümlə görmüşəm. Əminəm ki, sizlərdən hər hansı biriniz Milli Onkologiya Mərkəzində baş verənləri çıxılmaz vəziyyətə düşən atası, anası, balası, bacısı, qardaşı ağrılardan haykıran vətəndaşların yerinə hansımız olsaq biz onu edərik. İnsanlar daha çox nədən şikayətçidir və rüşvətə rast gəlinsə nə etməli? Özəl xəstəxanalarda qiymət bahalığı və başdan gəldi münasibət insanları daha çox dövlət hesabına işləyən tibb müəssisələrinə üz tutmağa məcbur edir. Axı, qanuna görə Azərbaycanda tibbi xidmət pulsuzdur. Amma sadəcə kağız üzərində belədir desək, bu videoya şərh yazacaq yüzlərlə hörmətli izləyicimiz də çox güman ki, bizimlə razılaşar. Neft və milyonlar səltənətində maddi sıxıntıları üzündən bu zəngin ölkənin hər gün onlarla vətəndaşı küçədə qalır. Dövlətin qanunla yaratdığı imkanlardan faydalana bilmir. Çünki müayinəsi pulsuz hesab edilən dövlət xəstəxanalarında adi anket doldurmaq üçün belə rüşvət istənilir. Belə olan halda pulu olmayan xəstə həkimin otağına çatıb dərdini söyləyə bilməmiş elə qapıdan geri yola salınır. Apteklərin sayı ərzaq dükanlarının sayından çox olan ölkədə nə qədər xəstə insan olduğunu söyləmək üçün statistik məlumat toplamağa ehtiyac yoxdur. Hərçənd, mediada yazıldığına görə məşhur fransız cərrahı Joseph Guillotin Azərbaycanda apardığı müşahidələr zamanı belə qənaətə gəlmişdi ki, Azərbaycanda az qala hər evdə, hər ailədə bir xəstə var. Təkcə iş tapmaqda, təhsil almaqda, yaxud hansısa sənədin hazırlanmasında deyil, həm də insan sağlamlığı üzərində qurulan rüşvət oyunlarının qurbanına çevrilməmək üçün nə etmək lazımdır? İlk növbədə öz hüquqlarınızı bilin və tələb edin. Başqa sahələrdə olduğu kimi, təhsil sahəsində də rüşvətlə mübarizə üçün qaynar xətt mövcuddur. Hörmətli izləyicilərimiz, təhsildə rüşvətlə bağlı hazırladığımız video reportajda bizə yazdılar ki, Təhsil Nazirliyinin elan etdiyi qaynar xətt işləmir və ora zəng etmək mənasızdır. Dəyərli izləyicilərimiz, hökumət qurumlarının təqdim etdikləri qaynar xətlər və digər əlaqə vasitələri o zaman işləyəcək ki, biz onları işlətməyə cəhd edəcəyik. Presa, mətbuatda,
Xəstəxanalarda sizdən pul tələb edərkən, öncə Səhiyyə Nazirliyinin qaynar xətti olan 9103 əlaqə telefonuna zəng edərək, sizdən rüşvət tələb edən səhiyyə ocağının adını, ünvanını və başınıza gələn hadisəni söyləyirsiniz. Qanuna görə şikayətiniz araşdırılır və 13 gün ərzində sizə ətraflı məlumat verilir. Əgər şikayətiniz cavabsız qalarsa, bu zaman Korrupsiyaya qarşı Baş Mübarizə İdarəsinə məlumat bildirirsiniz. Azərbaycan Respublikasının Baş Prokurorluğunda korrupsiya faktları ilə mübarizə üçün istirahət və bayram günləri də daxil olmaqla günün 24 saat ərzində 492-55-40 və 492-01-38 nömrəli əlaqə telefonlarını daimi istifadəsində olan qaynar xətt əlaqə mərkəzi fəaliyyət göstərir. Əgər sizin şikayətinizə yenə də baxılmazsa, bu dəfə siz əlinizdə olan bütün faktları məhkəməyə təqdim edib, sizdən rüşvət istəyən şəxslərin barəsində iddia qaldıra bilərsiniz. Hər bir halda hüquqlarınız dəfələrlə yenidən tapdanarsa, bu zaman biz, Kanal 13 olaraq, yanınızda olmağa, şikayətinizi işıqlandırmağa hər zaman hazırıq. Rüşvətxorlara qarşı ictimai qınaq yaratmaq üçün Kanal 13 və digər sosial media vasitələrindən istifadə edin. Rüşvət və korrupsiya idarəçiliyi problemi olmaqdan daha çox insanlar arasında təfəkkür problemidir. Rüşvət verməyin, özünüzün və uşağınızın gələcəyi və vətənimizin inkişafı naminə.